Gençliyi ben Nərimanov metrosu yaxınlığında Həsənoğlu 31 ünvanında yerləşən doğma məkan Happy Baby-dən sizi salamlayıram. Yeni kolleksiya, bol-bol çeşitlər və endirimlər var. Gəlin baxaq. Bol çeşitləri olan bizim Happy Baby mağazamız uşaq arabalarında. Anex firmasını da mən xüsusi bir sevirəm, xüsusi bir simpatiyam var. Polşanın bu Anex firmasının Azərbaycanda rəsmi distribütörü məhz Happy Baby mağazalarıdır və bugünkü endirim də çox xoşa gələn bir endirimdir. Endirim var. Anex firması Porsche istehsalıdır. Komplekt Bəli. şəkildə lülka hissəsi, çantası və ikinci hissəsi, oturacaq hissəsi olur. Hal-hazırda bütün rəng seçkilərinə 15% endirim var. 270 manat endirim edilir. Hətta pro modellər var ki, 300 və 315 manat endirim olur məhsullara. Anex'in M-Type modellerine olan bu indirimlerden mutlak istifade edin. Yani bunlar böyle bir arabalardı ki Düşürdüm, arada olsun çok göstərək. güzeldi de. Harasa evladını gezinti yaparanda ister görünüşçe, ister fonksiyonallık cihetten, ister keyfiyet cihetten. Yani muhteşem bir uşaq arabalardı Anex arabaları. Münasip kıymete Happy Baby'den elde edebileceksiniz. Buna 315 manat endirim var. Baxın əziz izləyicilərim, necə gözəl bir modeldir. Əsl bax belə, gözəllik budur da. Allah bütün övladları qorusun. Allah mənim izləyicilərimə xeyri, bərəkətli ruzi versin. Hər kəs layiqdir övladı üçün bax belə gözəl uşaq arabası ala və endirimdədir, Aha, yəni bu bəli, indirimdədir. modelimizdə. Anex M-Type Pro Şafaşahin modelidir. Möhtəşəm dizayna Oo. sahib olan bir model. Qiymətdən əlavə hal-hazırda 315 manat endirim olunur. Möhtəşəm bir model. Şafa Şahin. Şahin modeli. Bu modele 315 manat real endirim var. Allah qismət eləsin. Gözəl bir balamıza xeyirlisindən inşallah. Bəli, və onu demək istəyirəm ki, nəyə görə Anex modelləri Happy Baby-də münasib qiymətədir? Ona görə ki, Polşada bu şirkətin Azərbaycanda rəsmi distribütörü Happy Baby mağazalar şəbəkəsidir və mağazaya vaxtaşırı həmin fabrik, həmin zavod bonuslar təklif edir. Və bu bonusları Happy Baby mağazalar şəbəkəsi öz alıcıları ilə bölüşür ki, belə münasib qiymətə təklif edir modelləri. Deyərdim ki, gedib Polşada belə siz hansısa bir mağazaya daxil olub, bax bu modeli bu qiymətə əldə eləyə bilməzsiniz. Amma Happy Baby'de birbaşa zavoddan geldiğine göre bu məhsullar hem indirimle hem de münasip kıymete teklif olunur. Muhteşem bir modeldi, hakikaten de. Çok güzeldi, çok çok. O kadar rahattı ki, yani Bəli. harda gedir geçsin, yani hiçbir Bəli, narahatlığı Rüya xanım, yoktu. keyfiyyətinə əlavə bu məhsul ikisi birində bir model deyil. Lülka Aa, hissəsi, ne çantası və güzel. əlavə oturacaq hissəsi olur ki, hansı ki 22 kiloya qədər istifadə oluna bilir. Yani izleyicilerimiz mutlaka Happy Baby'ye gelsinler. Burada seçim boldu. Seçmemiz var. Renkler, çeşitler birbirinden güzel. Ve Anex. Anex'in mağazası Happy Baby'di. Möhtəşəm dizayn sahibi olan İtalya istehsalı Palio firmasının Tulip modelidir. Bütövlükdə fıstıq və palıd ağacından hazırlanıb, təkər üzərindədir. Aşağısında çəkməcəsi var. Oo, ne güzel. Demek hara istiyorsan evin rahat sür Rahat şəkildə apar. belə sürə biliriz. Bəli. Təkərlər rezindir, yəni pul cızmır, rahat şəkildə sürülə. Dizaynı çok Çox gözəl belə güzeldi. dizaynı var. Materialı nedendir? Palıd və fıstıq ağacından hazırlanır. Bəli. Yəqin ki boyası da Boyası Antalya Gök boyadı. Bəli, Tuku Yıla boyasından hazırlanıb, suyundan qatlaşdırılıb. çok güzel bir modeldi. Bir Aşağısında bakın, yani mükemmeliği, sambalılığı görünür bir modelin. çekmecesi var. Ha, böyle çekmecesi var. Ayağı tekerlidir. Muhteşem bir modeldi. Yani analar mutlaka bebeğe məhz bu model için başvursunlar. Güzeldi. Bəli, İtalya istehsalıdır. Pecperego firmasının Tatamiya modelidir. Bu həm yemək masası, həm də nənə kimi istifadə Yani olunabilir. tekerlidir en özelliği. Önemli Sizi kimi göstereyim teker böyle özelliklerini. yerlenir. Bəli. Tekerlidir, sürülür bu formada. İki padnos hisseden ibarettir. Körpe yemek Aa. yedikten sonra bu hisse yuyulup temizlenir. İkinci padnos hissesi bütün şekilde çıkır. Eko kojadan hazırlanıp rahat şekilde silinebilir. Bel hissesi yarı oturulur. Tam uzanlı vaziyette istifade edebilirsiniz. Jurnal stol seviyeye kadar aşağı indirmeyi olur. Aa, Burada çok tormozlar güzel. var hareket etmesin diye ve bu formada yerlenecek gibi de istifade etmeyi olur. 3 yaşa kadar istifade olunur bu mensup.
Çox gözəl bir məhsuldur. Yəni Perrego firması bu belə bir firmadır ki, artıq illərdir dünyada sözünü demiş bir firmadır. Yəni Rəsmi nümayəndəsi Azərbaycanda bizim mağazalar. yenə də bəli, bu firmanın da Azərbaycanda rəsmi distribütörü məsələn Bebidir və burada çeşidlərə baxın, görün. Rəng çeşidləri, model çeşidləri fərqli-fərqli. Yəni elə bir ana yoxdur ki, öz zövqünə uyğun, öz evinin dizaynına uyğun, öz qız və ya oğlan övladı üçün hər zövqə uyğun burada çeşidlər var. Yenə də endirim var, izləyicilərimə bildirmək istəyirəm. Bax bu gözəl, keyfiyyətli uşaq yataqlarına endirimlər Bəli, var. Rusiya istehsalı Lel firmasına məxsusdur. Bütövlükdə fıstıq və palıd ağacından hazırlanıb. Məhsul yerlənə Bəli. bilir. İstədiyiniz zaman yerlənməni saxlaya bilirsiniz. Qabaq Aha. hissəsi bu şəkildə aşağı düşə bilir uşağı rahat götürüb qoymaq Bəli, nə üçün. gözəl. Formada qaldırılır. Baxırsınız, rənglər bej rəngində və yaxud da ki, digər Bu bej məhsulun da ağ rəngində. rəngi, vanili rəngləri var. Happy baby möhtəşəmdir. Gəlirsiniz, yaxınlaşırsınız. Bu modeli 77 manat endirimlə əldə edirsiniz. Annex, sevimli Annex. Uşaq gəzinti arabaları. Çox möhtəşəm. Baxın rəngləri də çox fərqli rənglərdə var. Happy Baby də hal-hazırda yeni kolleksiyada. Bəli, Annex üstünlüyü firmasının Airdix özəlliyi. modelləridir. Günlük səsi küləkli və yağışlı havalarda biraz daha uzanabilir. Bəli. Havalandırma hissələri var. Körpə uzanılı vəziyyətdə. Bel hissəsini qaldıraraq oturulu vəziyyətdə istifadə edə bilirsiniz. Təhlükəsizlik kəmərləri 5 nöqtəli. Bamper hissəsi çıxır və rahat şəkildə qoyulur. Eko-koja materiallardan hazırlanır. Və çox rahat Möhtəşəm. şəkildə bir əl ilə kolyaska Bəli. formada yığılaraq və bu şəkildə açılabilir. Açılır. Necə rahatdır? Yəni bir ana yanında köməyi Bəli, yoxdursa, çox rahat bir əllə. sadəcə bir toxunuşla arabanı yığır və açır. Möhtəşəm. Çox gözəldir. Bunun da yenə çeşidləri var. Rəng Qeyd etdiyim çeşidlərdir, bəli. kimi, bəli, əziz analar, Divan Otelin düz yaxınlığında, Nərmanov metrosu yaxınlığında Happy Baby mağazaları. Yəqin ki, buradan keçəndə hər kəs baxır bu mağazaya. Axşam saat 8-ə qədər mağazamız fəaliyyət göstərir. İndirimlər də var, çeşidlər də boldur. Buna görə də məhz Happy Baby-yə gəlməyə dəyər. Scoot and Drive. Scoot. Scoot and Ride firması da Avstraliya brendidir. İlk bir yaşından istifadə olunabilir bu məhsul. İlk öncə oturaraq sürə bilirsiniz, təkərlər bu formada dönür. Hündürlük tənzimlənə bilir. Sonra isə bu formada skuter kimi 4-5 yaşa qədər istifadə oluna bilir. 50 kilo qədər çək götürür bu məhsul. Bəli, çox keyfiyyətli, çox gözəldir. Mən elə necə var elə deyirəm, izləyicilərimin dili ilə skuterlər. Bəli. Bu skuterlər, əziz izləyicilərim, heç bir yerdə bu qiyməti ala bilməzsiniz. 1 yaşından 5 yaşına qədər olan, bax bu skuterlər, rəng çeşidləri istədiyiniz rəngdə əldə edəcəksiniz. Cəmi 195 manata. Gəlirsiniz mağazaya, rahat da bir yerdə yerləşir. Nərmanov metrosu yaxınlığında Divan Otelə bitişik Happy Baby mağazasına. Gələ bilməyənlərə də şad xəbərimiz var. Yəni aşağıdakı nömrələrlə əlaqə saxlayın. Orada sizə ətraflı məlumat verəcəklər. Ödəniş edəcəksiniz, çatdırılma da var. Yəni bu firmanın rəsmi yenə də distributorluğu Azərbaycanda məsəhəbbi Bebidir və bu qiymət 195 manata heç bir yerdə rast gələ bilməyəcəyiniz bir qiymətdir. Keyfiyyətli məhsul, əsl fabrik məhsulu, orijinal məhsul. İstədiyiniz rəng seçirsiniz 195 manata. Əziz izləyicilərim, hədiyyə kartlarımız çox möhtəşəm bir fikirdir həqiqətən. Çünki yaxınlarımıza, əzizlərimizə, dosta, tanışa, övladı dünyaya gələndə hansı hədiyyəni verə biləcəyimizi düşünürük. Bəyənərlər, bəyənməzlər, zövqlərinə uyğun olar ya necə? Yəni bunun asan bir yolu var. Yaxınlaşırsınız Happy Baby mağazalarına. Bu kartlardan istədiyiniz məbləği əldə edirsiniz. 50 manat, 100 manat, 250 manat, yəni neçə istəyirsiniz? Və yəni qonaq gedəndə hədiyyə kartını təqdim edirsiniz və deyirsiniz gedirsiniz Happy Baby-yə. Orada bu civarda istədiyiniz hədiyyəni övladınız üçün əldə edirsiniz. Yəni bu çox gözəl bir fikirdir. Bu fikirdən də yararlana bilərsiniz. Bundan əlavə bir bank və bol kart istifadəçiləri də Happy Baby mağazalarından alış-veriş edə bilər. Faizsiz bir neçə aylara böldürməklə istədiyiniz məhsulu əldə edə bilirsiniz.